Devam edir. Son günlər yağan leysan yağışları və dolu Quba-Xaçmaz zonasındakı meyvə bağlarına da ciddi ziyan vurub. Eləcə də xəstəliklərə və zərərvericilərə görə tərəvəz və dənli bitkilərin məhsuldarlığı aşağı düşüb. Mütəxəssislər dəyən ziyanın qarşılığının ödənilməsi üçün fermerlərə təsərrüfatlarını vaxtında sığortalamağı təklif edirlər. Fermerlərin bir hissəsi aqrar sığorta ilə bağlı yetərli məlumatının olmadığını dediyindən aqrar sığorta fondu bölgələrdə maarifləndirici tədbirlərə başlayıb. Xaçmazda keçirilən görüşdə kənd təsərrüfatı məhsullarının risklərə qarşı müdafiəsinin vacib olduğu bildirilib. Təzminatlar barədə fermerlərə məlumat verilib. Onların nəzərlərinə çatdırılıb ki, yalnız sığorta təminatı olanlara köməklik göstəriləcək. Sığorta təminatı olan fermerlərimizə təzminatlar tam şəkildə ödəniləcəkdir. Sığorta təminatı olmayan fermerlər təəssüf olsun ki, onlara təzminat ödənilməyəcəkdir və növbəti dövrlərdə biz onları bu imkandan yararlanmağa dəvət edirik.